Şəbnəm Tovuzlunun xalası oğlu Gəncədə dünyasını dəyişir. Ölkə devinin məlumatına görə, hadisə Pasiolka deyilən yaşayış massivində, İsaq Cəfərov küçəsi bina 10-da baş verib. Yaxınlarının verdiyi məlumata görə, onun xeyli borcu var imiş, mərhum ailəli idi. Məlumata görə Şəbnəm xanım mərhumun qardaşı Subhana 200 manat yardım da edib. Qohumları bildirir ki, vaxtında borcu ödənsəydi heç bu hadisə də olmazdı. Allah rəhmət eləsin.